Rəsmi İrəvan Azərbaycan, Rusiya və Ermənistan dövlət başçılarının imzaladıkları 10 noyabr bəyanatının müddialarının icrasını ləngidir. Söhbət Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan ərazisindən tam çıxarılması və Zəngəzur dəhlizinin açılmasını ehtiva edən maddələrdən gedir. Ermənistan istənilən halda bu maddələri icra etməlidir və edəcək. Bu bəyanatın altında 3 dövlətin rəhbərlərinin imzası var. Yerivanda bəzi qüvvələrinin prosesə yad ünsürləri cəlb etməklə gedişatı ləngitmək cəhdlərinin heç bir perspektivi yoxdur. Səbəblər çoxdur. Ancaq bunlardan ən vacibi odur ki, Ermənistan məğlub tərəfdir və imzalanmış sənəd faktiki olaraq onun kapitulyasiyasının əks etdirən aktdır. Ermənistan rəhbərliyin bəyanatın bu iki maddəsinin ləngitməsinin səbəbləri nədir? Sual bizi hamımızı maraqlandırır. İlk olaraq mən düşünürəm ki, qeyd edilməlidir ki, Azərbaycandan fərqli olaraq Ermənistanda son 30 ildə müstəqil dövlət quruculuğu prosesi baş verməyib. Reallıq budur ki, erməni xalqının potensialı müstəqil dövlətdə yaşamağa imkan vermir. Tarixən ermənilər kimlərəsə sığınıblar və bu səbəbdən köklü dövlətçilik ənənələri olmayıb və yoxdur. Güclü dövlət institutları olan Azərbaycandan fərqli olaraq Ermənistanda atılan hər hansı qeyri-populyar addım mövcud hakimiyyət üçün ağır fəsadlara səbəb ola bilər. Fikrimcə, Paşinyan hakimiyyəti 20 iyuna təyin olunmuş parlament seçkiləri ərəfəsində bunu nəzərə almaya bilmir. Çünki 30 ildir güya müstəqil olmasına baxmayaraq, Ermənistanda hakimiyyətin qeyri-demokratik üsulla dəyişilməsi metodları aktuallığını saxlayır. Bu səbəbdəndir ki, Paşinyan dəhlizlə bağlı bəyanatlarında qeyri-ardıcıldır. Yerevanda inkişaf etmək üçün sərhədlərin açılmasının vacibliyini deyir. Zəngəzur bölgəsində isə tam əksi. Bəyanatlara tamamilə fərqli bir cavab verir. Deputat deyir ki, Ermənistanda hər kəs, o cümlədən hakimiyyətə can atan köhnə iqtidar təmsilçiləri də anlamalıdırlar ki, Zəngəzur ərazisindən fəaliyyət göstərəcək dəhliz istənilən halda reallaşacaq. Bunu Azərbaycan Prezidenti İlham Əliyev olduqca qəti və sərt şəkildə bəyan edib. Dəhlizin açılması ilə bağlı bəyanatın altında dövlət başçılarının, o cümlədən Ermənistan liderinin imzası var. Bəyanatın ərsəyə gəlməsində təşəbbüskar qismində çıxış etmiş Rusiya Prezidentinin isə ayrıca qeyd olunmalıdır. Yerivanda elə bir siyasi qüvvə varmı ki, Rusiya liderinin imzasına saymamazdan gəlsin? Ermənistanda anlamalıdırlar ki, bu dəhliz Avropa ilə Asiyanın birləşdirəcək nəhəng iqtisadi inteqrasiya layihələrinin bəndlərindən biridir. Ermənistanda dərk etməlidirlər ki, onun açılmasında, həmən dəhlizin açılmasında ermənilərin özləri də qazanc əldə edir. Erməni silahlılarının Azərbaycan ərazilərini tam tək etməməli də təəccüb doğurur. Tək ona görə yox ki, 10 noyabr bəyanatının bəndlərindən biri də bunu tələb edir. Maraqlıdır ki, burada Rusiya sülh məramları və müşahidə missiyası var və onların önündə erməni silahlıları yaşayış məntəqələrindən sərbəst hərəkət edirlər. Bu iddialar çoxdur, internetdə biz bunu görürük. Zaman-zaman Ermənistandan Azərbaycan ərazisində hərbiçi, amma deyək ki, sivil qaydada vətəndaş kimi göndərilməsi, bu da internetdə çoxdur bu məlumat. Məsələn, Laçın rayonunun ərazisində keçən yolda qurulmuş postlarda sülh məramlarının Ermənistana gələn avtomobillərin necə simvolik yoxlanmalarını da gördük. Bunun da yolu var təbii ki. Xudavəng Manastır, Alban Manastır'a gedən yolda Azərbaycan hərbiçiləri keçik çəkirlər və Rusiya sülh məramları da oradadır. Eyni qaydada bir zaman tələb edən bir məqamdır. Eyni qaydada da Laçın dəhlizi də olacaq. Orada bizim həm gömrük, həm də sərhəd qoşunlarımız dayanacaq.
Millət vəkilinin sözlərinə görə Azərbaycanın Ermənistanla dövlət sərhədi bərpa olunub, bu bir reallıqdır və ondan qaçmaq mümkün deyil. Ermənistan hərbçilərinin sərxoş olub bizim hərbçilərə atəş açması bu dövlətin qeyri-ciddi mahiyyətini bir daha ortaya qoyur. Azərbaycan intizamlı, yüksək səviyyədə təsis olunmuş ordu qrup, Ermənistanda isə hələ də ötən əsrin ab havası ilə mövcudluğunu davam edən hərbi birləşmələrdir. Sitat, biz işğaldan azad etdiyimiz ərazilərimizdə müasir yaşayış məntəqələri tikirik. Ermənilər hələ də tarix boyu uydurduqları nağıllara inanıb, özlərini əlahiddə xalq hesab edirlər. Bu dünya görüşü ilə gələcəyi olmayan bir xalq nə qədər tez aylarsa, o qədər yaxşıdır. Yoxsa Zəngəzur dəhlizi ilə gedən qatara çatmaya bilər. Sitatın sonu.